Rəqqasə Fatimə Fətəliyeva qəza keçirən köməkçisi Aytac Bayramzadə ilə bağlı paylaşım edib. Instagram hesabında Aytacla fotolarını paylaşan rəqqasə onun tez zamanda əvvəlki sağlığına qovuşmasını diləyib. Mənim əzizim Aytacım, inan nə dilim söz tutur, nə gözümün yaşı quruyur. Nə deyəcəyimi bilmirəm, sözlər boğazımda düyünlənir. Allah böyükdür, inşallah sənin gənc canına qıymaz. Ailənə və bizlərə bağışlayar. Dualarımız səninlədir, gözəl qızım. Yazan, zəng edən, maraqlanan hər kəsə minnətdaram. İnşallah ən qısa zamanda Aytacın ən xoş xəbərini birlikdə eşidərik. Qeyd edək ki, 1991-ci il təvəllüdlü Bayramzadə Aytac Xalis qızı Kratos restoranından çıxaraq əks tərəfə keçmək istəyərkən onu minik avtomobili vurub. O ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Aytac 5 ildir ki, rəqqasə Fatimə Fətəliyeva ilə çalışır.